Və mütləq canlı bağlantılarımız da olacaq. Bugün biz həmin hadisəni xatırlayacaq. Bax, indi hal-hazırda... Əməkdaşımız Xalid Qurbanlı. Xalid, sabahın xeyir olsun. Eşidirsən mi bizi? Və Gəncədə, bax, bugün 2 il sonra həmin hadisə nə cür xatırlanır? Sən daha ətraflı çatdır bizə. Salam, sabahınız xeyir olsun. Sizi və tamaşaçılarımızı Gəncə şəhərindən salamlayıram. Bəli, qeyd etdiyiniz kimi Gəncə 43 günlük vətən müharibəsi dönəmində 5-ci dəfə, yəni sonuncu dəfə Muxtar Hacıyev, keçmiş Muxtar Hacıyev, indiki Ayda İmanquliyeva və digər Samir Xasiyev küçələrinə atılmış ballistik raketin sonuncu dəfə partlayışı nəticəsində 15 nəfər şəhər sakininin həyatına son qoyuldu. Ermənistan tərəfinin terroru nəticəsində 50-yə yaxın şəhər sakini isə müxtəlif dərəcəli həmən günlərdə bədən xəsarətləri aldı. Şəhərdə yaşayış və qeyri-yaşayış obyektlərinə ciddi şəkildə zərər dəydi. Belə deyək, vətəndaşlarımıza məxsus olan nəqliyyat vasitələri, ticarət obyektləri darmadağın edildi. Bu, erməni vəhşiliyiydi, erməni terroruydu və bu hadisələrdən artıq 2 il ötür. Bizimlə canlı bağlantıda hadisə şahidi Natiq müəllim var. Natiq müəllim də təəssüratlarını alaq. Natiq müəllim, xoş gördük, keçmiş olsun. Sağ olun. Təəssüratlarınızı bölüşəriz o günlərə bağlı. Bu cinayətə bəşəriyyət hələ ad qoymuyor. Faşizm deyim, barbarlıq deyim. İnsanları nə qədər sevməyəsən, nə qədər nifrət eləyəsən ki, gecə yatan qocaya, cavana, uşağa ballistik raket atasan. Həmin territoriyada, həmin ərazidə heç metrlərlə, kilometrlərlə hərbi yəni obyekt yox, hərbi obyekt yox, heç nə yox. Bu nə idi? Heç kəs başa düşmür. Vəhşilik, ancaq vəhşilik. Kanlı ordumuz prezidentin dəstəyi ilə onlar şəhidlərimizin qanını yerdə qoymadı. Layiqli cavablarını aldı. İndi bütün dünyaya yalvarırlar. Onlar ömrü boyu yalvarıblar. Yalvarmaqla məşğuldular. Amma əslində onlar dinç sakinlərin uşaq qatilləridir. Uşaq qatilləri. Ölənlərə Allah rəhmət eləsin deyirik şəhidlərə, qazilərə Allah kömək olsun. Həmişə biz bir yerdə olmuşuq. Prezidentimiz yanımızda olub. Bütün dövlətimizin dəstəyini hiss eləmişik. Nə deyim daha? Sağ olun. Keçmiş olsun. Sağ olun. Çox sağ olun. Xatırladım ki, 44 günlük vətən müharibəsi dönəmində Ermənistan silahlı qüvvələri oktyabr ayının 4-dən başlayaraq 4-ü, 5-i, 7-si, 11-i və 17-si tarixlərində Gəncə şəhərini hədəf seçməsi nəticəsində şəhərdə 26 nəfər din sakinin həyatına son qoyuldu, 150-yə yaxın şəhər sakini isə müxtəlif dərəcəli bədən xəsarətləri aldı və Ermənistan silahlı qüvvələri bütün konvensiyaları yenə də qeyd edək ki, ayaqlar altına ataraq 2 ballistik raket endirdi həmən günlərdə Gəncə şəhərinə və onun partlayışı həqiqətən də çox acınacaqlı nəticələr verdi və şəhərin infrastrukturuna kifayət qədər ziyan dəydi və insanlarımız vəhşicəsinə qətlə yetirildi və onu da qeyd edim ki, yəni dünyasını dəyişən hadisə qurbanları arasında az yaşlı körpələrimiz də belə oldu ki, bunu da həqiqətən də ad vermək olmur. Bu erməni vəhşiliyi idi, erməni vandallığı idi və biz də o günlərin 2 ilini qeyd edirik və bir neçə dəqiqədən sonra burada yerli və xarici medianın eləcə də qonaqlarımızın səfərlərdə nəzərə tutulur və irəliyən xəbər buraxılışlarımızda burayla bağlı ətraflı məlumatları təqdim edəcək.